Ərəbə kanalının nümayəndəsini dəvət eləmək istəyirəm. İsmail Həsanov öz fikirlərini bildirəcək. Çünki bugünkü gündə onların da zəhməti çox böyüdü. Bizim üçün çəkiliş eləyirlər və bizim xatirələrimizə keçməsi səbəb olacaqlar. Buyurun. Sabahınız xeyir olsun. Hər birinizi salamlayıram tədbirdə. Bu tədbirin Azərbaycanda rəqəmsal marketingin inkişafı üçün dəstəyi böyüdü. Biz də ARB televiziyası olaraq bu tədbirə dəstək verməkdən qürur duyuruq. Bizim üçün çox xoş oldu bu. Mən bir qədər televiziya haqqında məlumat vermək istəyirəm. Belə rəqəmsal marketing demişkən bir şey də xatırladım ki, ARB TV sırf rəqəmsal olaraq ölkədə yayınlanan ilk kanaldır. Yəni digər kanallar həm analoq, həm rəqəmsal yayımdadır. Biz isə yalnız rəqəmsal yayımda olmuşuq. Bizi ilk brendimiz Region TV idi. Yəqin ki, xatırlayırsınız, yəni bu ilin sentyabrına kimi biz Region TV olaraq biz öz yayımımızı apardıq, amma sentyabrın 19-unda yenilənmə qərarına gəldi və yeniləndik. Artıq biz sizin qarşınızda ARB brendindənik və daha böyük auditoriya üçün çalışırıq. Artıq bundan sonra verilişlərimiz daha böyük auditoriya hesablanıb. Hər bir insan bizim televiziyaya baxdığı zaman özü üçün hər hansı bir verilişi görə bilər, baxa bilər. Bundan əlavə bizim media tərəfdaşlarımız da var, tematik kanallarımız var. ARB Günəş Uşaq kanalıdır, ARB 24 Xəbər kanalıdır, ARB Ulduz isə deməli musiqi kanalıdır. Mən təşəkkür edirəm hamınıza və bu layihəyə dəstək verdiyim üçün də çox xoşdur, biz şadıq. Çox sağ olun.